Gəncə şəhərində yaşayan Qocayev German 1988-ci il hadisələri zamanı Ermənistan Respublikasında əsir qalıb və aldığı xəsarətlərdən birinci qrup əlildir. 2012-ci ildən mənzil növbəsini gözləsə də hələ də evi verilmir. Vətəndaş qeyd edir ki, oğlunun biri vəfat edib. İkinci oğlu isə 2-ci Qarabağ müharibəsinin iştirakçısıdır. Hazırda o sosial təminatının ödənilməsini, eləcə də evin verilməsini tələb edir. Ətraflı video müraciətdə. Mən 1988-ci ildə məlum hadisələrlə əlaqədar Ermənistan Respublikasında əsir qalmışam. Hərbi əməliyyatlar keçirilən zonada birinci qrupu əlidəm. Mən neçə ildir 2012-də mənzil növbəsinə açıqdayam. Deməli, mənə nə düzgün prezidentə qaydı təyin olunmur, nə verilən sərəncam icra olunmur, nə də ki, sığorta haqqım verilmir. Mənim özüm ağır kəsici iynə dərmanlarına yaşayıram. Bir oğlum da könüllü bu vətən müharibəsində iştirak edir. Fərqlənmə Şuşa medalı var prezidentin sərəncamından. İkinci qrup əlildir, güllə qəlpə yarası alır. Bir oğlum da deməli mülki kimi xəsarət almışdı. O da ki, 2016-cı ildən 28 yaşında qəflətən dünyasını dəyişirdi. İndi mənim sosial problemlərim həll olunmamış olaraq qalır. Bax, bu vəziyyətdəyim. Mən prezidentə, cənab prezidentə müraciət eləmişəm. O göndərilir Respublika Tibbi Ekspert Komissiyasına. Oradan da mənə cavab verilir ki, bir üzrə mənə göndərilir rəsmi qaydada. Bu Respublika Tibbi Ekspert Komissiyası 50-liyi qiymətləndirilir. Qeyd olunan məsələlərlə bağlı aidiyyəti qurumlara müraciət etməyiniz xahiş olunur. Mənə Bakı şəhəri Dövlət Sosial Müdafiə Fondundan cavab verilir ki, mülki kimi xəsarət alanlara prezidentin fərmanı sərəncamı şamil olunmur. Ancaq indiki vətən müharibəsində mülki kimi xəsarət alanların sığorta haqqı verilir, müharibə əhli statusu verilir, ancaq mənə heç bir kömək, heç bir dəstək yoxdur. Xahiş edirəm bunu, mənə kömək eləyəsiniz, kanal 13-ün rəhbərliyindən, nümayəndələrindən bunu işıqlandırasınız. 50-liyim var, 50-liyimə imtina yoxdur, 50-liyim var, təsir sosial problemlərim həll olunmur, damı mənim. Bax, özüm də ki, belə əla qiymətlərlə orta məktəbi qutarmışam, aldığım xəsarətlərə görə heç səhhətimlə bağlı ali təhsil almağımı belə itirmişəm. Bir oğlum ikinci qrup əlildi, bir oğlum da ikinci qrup əlili idi, mülki kimi xəsarət almışdı, o da dünyasını dəyişdi. Mənim heç bir kömək, heç bir dəstək yox. Mənim himayəmdə 2 yaşlı uşaq var, qızım mənə qəyyum, məhkəmənin qətnaməsi var. İcra başçısının sərəncamından qızım mənə həm qəyyum, həm patronaj təyin olunur. Qızımın da 2 uşağı mənim himayəmdədir. Bax, çətin vəziyyətdə çətin şəraitdə yaşayır.